Yarışmamızı bugün Şamaxı gəncləri davam etdirir. İkinci ixtisas qrupu üzrə hazırlaşıram, hüquqşünas olmaq istəyirəm. Hobilərim sadəcə intellektual oyunlarla maraqlanmaqdır. Boş vaxtlarımı daha çox musiqiyə qulaq asmaq və elmə sələ baxmaqla dəyərləndirirəm. Boş vaxtlarımda musiqiyə qulaq asıram, futbolu sevirəm, həm baxmaq, həm oynamaq. Maraqlarım isə əsasən idmanla məşğul olmaq və mahnıya qulaq asmaq. İdmanla məşğul olmaq. İdmanın hansı növləri gəlir? Cudo. Cudo. Üçüncü qrup üzrə hazırlaşıram, daha çox musiqi dinləmək və intellekt oyunlarına baxmaq istəyirəm. Yaz imtihanlarında iştirak edib 542 balla 542 bal yığmışam. Hobbilərim əsasən futbolla maraqlanıram, baxıram, həm oynayıram, Real Madrid komandasına zakeş deyirəm. Güc birlikdədir. Bütün Azərbaycan xalqı birlikdə olub, hər bir sahədə böyük qələbələrə imza atmalı, Azərbaycanın şöhrətini artırmalıdır.